Gence şehirli yerleşir. Sahibi bizim kardeşim, aziz dostumuzdu. Mağazanın sahibi de bizim kardeşimizdi. Kardeşim, şehit evlatlarına gösterdiğim bu dikkate, kaygıya göre teşekkür ederiz. Sağ olun, sağ olun. Minnettarız. Allah razı olsun. Borcumuzu. Herkesin borcunu. Allah ömür versin, bereket versin. Mart ayının 14'ünde 2022 tarihte Respublikamızın bütün şehir varanlarında her ay bir şehirde rayında olmakla 1. Qarabağ döyüşünde şehit olan kardeşlerimizin nevelerine, 2. Qarabağ döyüşünde şehit olan kardeşlerimizin evlatlarına, oğul evlatlarına kişi toy mərasimi keçirilecek. Burada destek nöqtəyi nəzərindən kəndi şəhərində yerləşən mağazan sahibi bizim qardaşımız 50-yə yaxın ayaqqab geyimi hədiyə verir. Allah qəbul etsin. Ah, maşınımızın bagajındadır. Hamısı istifadə olunuyor. Həmən şəhət qardaşlarımızın evladını kiçik toy məclisinə. Hər şey Allah üçün, vətən üçün, torpaq üçün, millət üçün. Allah razı olsun, Mustafa müəllim. Gəncə şəhərindən çıxdıq. Bugün 11 Mart 2022-ci ildir. Allah bütün xalqını, dövlətini, bayrağını, şəhidini, elini, obasını, Allahını sevin. Bütün vətənpərvər qardaşlarımızdan razı olsun. İnanıram ki, bu aksiyaya bütün imkan olan, istənilən yaxşı sahədə imkan olan bütün xalqımızın, Azərbaycanımızın bütün qeyrətli oğlanları bu aksiyaya dəstək verir inşallah. Zəkat düşer. Gəncənin çıxışıdır. Şəhidlərimizin foto şəkilləri əks olunub. Bütün təşkilatçılara təşəkkür edirik ki, şəhidlərimizin xatirələrini belə əbədiləşdirmək üçün Gəncə şəhərin girişində vətən üçün, torpaq üçün, bayraq üçün, bütün millətimizin qeyrəti, namus üçün, azadlığımız üçün bax belə vuruşub şəhid olan igidlərimiz, qəhrəmanlarımız var. Bax bu şəhid qardaşlarımızın evlatlarına, 1. Qarabağ döyüşündə şəhid olan qardaşlarımızın nəvələrinə Respublika səviyyəli kiçik toy sünnət aksiyası keçirilir. Bütün yaxşı insanlardan onların balalarına dəstəyinizi əsirgəməyəsiniz. Kim nə imkanı çatırsa dəstək verə bilər. Bax, Gəncə şəhərinin çıxışıdır bura. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Elə ki, rəhmət eləyib, Quran-ı Kerimdə Allah buyurur ki, ey insanlar, siz şəhidlərə ölü deməyin, onlar Allah qatında diridir və Allah qatında onlara rızqı verilmişdir. Onlar şəhid oldu ki, biz xoşbəxt yaşayaq. Onlar şəhid oldu ki, bizim balalarımızın parlaq gələcəyi olsun. Onlar şəhid oldu ki, bizim yerə düşən papağımız qalxdı, oldu bizim başımızda. Bütün millətimizin şərəfi, namusu, qeyrəti, dünyanın köçən şəhidlərimizin hər birisinin qisası alındı. Allah hamısına rəhmət eləsin. Amin. Allah hamısına rəhmət eləsin. Burada da var şəhidlərimiz. Bakıda şəhərin girişində Nizami türbəsini biz görürük. Nizami Gəncəvi Həzrətləri buyurur. Qəlbini çalmasın bu mal, bu dövlət. Azı bir zillətdir, çoxu fəlakət. Göydə ol, yerdə ol, fərqi yox bunun. Torpaqsan yenə də, torpaqdır sonra. Nə şəhvət, nə yuxu, nə də ki yemək, həyatın mənası olmasın gərək. Yatmağı, yeməyi bu aləmdə sən, atda öküzdə də görə bilərsin. Allah rəhmət eylesin. Amin. Allah Nizami Gəncəvi kimi Azərbaycanımızın dahi şəxslərinə rəhmət eləsin, cənnət nəsib eləsin. İnanıram ki, ürəyində Allah məhəbbəti, Allah xofu, şəhid sevgisi, vətən sevgisi, bayraq sevgisi olan hər bir kəs gözəl aksiyaya inşallah dəstək edilmiş. Mülk sahibi olan Allah qazancınızı bolləsin, canınıza sağlıq bəxş eləsin. Ey ürəyi millətdən döyünən bizim qeyrətli qardaşlarımız. Gəncədəki qardaşımız sağ olsun. 500 manat dəyərində ayaqqab geyimləri hədiyə verdi. Amma onun etdiyi o hörmət və izzət şəhidlərim üçün Allah qatından misilsiz bir dəyərdir. Allah ruhuna bərəkət versin, canına sağlıq versin. Minnətdarıq. İnşallah bu aksiyanı
Gənclər Qarğı İctimai Birliyi təşkil edir. İlk aksiya başlayacaq Ağcabədi rayonundan 14 mart 2022-ci tarixdə rayon səviyyəsində 257 nəfər şəhid evladının, balasının, nəvəsinin kiçik toy aksiyasını inşallah təşkil olunacaq. Hər birimizdə həmin aksiyada iştirak edib və yaxından dəstək veririk. Sizin hər birimizdə bu aksiyaya dəstək verməyə dəvət edirik. Aksiyada insan, şəxs özü nə istəyirsə ona dəstək verə bilər. Biz də qeydiyyat aparacaq, video çəkilişlə təqdim edəcək, şəxsin adını çəkib ona təşəkkür edəcək. Allah Teala əbədiyən razı olsun, Allah can sağlığı versin. Allahın sonsuz sevgisi, məhəbbət olsun bütün xalqımızın üzərində. İlk aksiyamız Ağcabədi rayonundan başlayır. Oradan sonra Quzanlı, Bərdə, Tərtər döyüş bölgəsi olduğuna görə oradan sonra keçid edir digər rayonlarımıza. Bütün respublika səviyyəsində bu aksiya inşallah davam edəcək. Oh,